Biz hazırda işğaldan azad olunan Laçın rayonunun Güləbir kəndi ərazisindəyik və düz Həkəri çayının yaxınlığında. Burada görülən yenidən qurma, bərpa və quruculuq işlərinin yaxından tanış oluruq. İşğaldan azad olunan ərazilərimizdə indiyədək 11 min nəfərdən çox şəxsin məşğulluğu təmin olunub. Laçın rayonuna nəzər yetirsək isə burada 90 nəfərdən çox şəxsin deməli məşğulluğu ümumilikdə təmin olunub və Laçın rayonunda həyata keçirilən yenidən qurma, bərpa və əhalinin böyük qayıdış prosesdə sürətlə davam edir. Bərpa işləri yalnız şəhər mərkəzini deyil, həm də kəndləri və infrastruktur obyektlərini əhatə edir və elə burada Həkəri çayının yaxınlığında bir sıra istiqamətlərdə istirahət zonaları da fəaliyyət göstərir ki, bu da insanların rahat şəkildə istirahətinin təmin olunmasında təbii ki, əvəzsiz rol oynayır. İşğaldan azad olunan hər bir ərazimizdə biz müxtəlif işlərin görüldüyünün yaxından şahidi oluruq və təbii ki, strateji nöqtələrdən biri hesab olunur. 9 noyabr tarixində müharibənin 44-cü günündə məhz elə Laçından ilk dəfə müjdə xəbəri təqdim edildi. Bu da Azərbaycan ordusunun müharibə dövründə bu istiqamətdə də uğurla irəlilədiyinin bir göstəricisi idi. Həmin vaxt Laçının Güləbürd, Türklər və Səfyan kəndlərindən xəbərlər təqdim olunmuşdu. Biz işğaldan azad olunmuş ərazilərdən son informasiyalara yenə də izləyib diqqətinizə çatdırmağa çalışacağıq.